Qəzəl Azərbaycan ədəbiyyatında əncə işarılmış şiir şəkillərindən biridir. Qəzəl əruz vəznində beytlər şəklində yazılır. Həcmcə yığcam olur. Adətən 5-10 beytdən ibarət olur. Beytlərin sayı əksər hallarda tək olur. Birinci beytdəki misralar həm qafiyə, növbəti beytlər isə birinci misra sərbəst, ikinci misra isə birinci beytlə həm qafiyə olur. Yəni A A B A C A D A və s. kimi qafiyələnir. Birinci beyti mətlə, sonuncu beyti isə məktə beyt adlanır. Məktə beytdə şairin adı və ya təxəllüsü olur. Məsələn, Canə sən candan nə kim gəlsə, ciyərlər ağrımaz. Həq bilir, bir zərrə neştərdən damarlar ağrımaz. Soyun, ey murdar sallaqlar, nəsiminin tənin, bunca namərdi görün, birər qiyarlar ağrımaz. Verilmiş beytlər eyni qəzəlin mətlə və məktə beytləridir. Qafiyə quruluşuna görə birinci beytin mətlə beyt olduğunu bilmək mümkündür. Şairin təxəllüsünə əsasən ikinci verilmiş beytin məktə beyt olduğunu müəyyən etmək də mümkündür. Qəzəllər daha çox məhəbbət mövzusunda yazılır. Ancaq Azərbaycan ədəbiyyatında təbiət gözəlliklərinin tərənnümünə, ictimai-siyasi məsələlərə həsr olunmuş qəzəllər də az deyil.